Ayaktaki göbele için asan ve ucuz resip. Ayaklarınız tez kaşınır ve göbele varsa, hiçbir derman ve bahalı kremler size kömək etmirse bunu edin. Bir paçka yaş maya ve 1 litre ılık su. Mayanı 1 litre ılık suda əzin. Sonra hemen suda ayaklarınızı yarım saat saxlayın. Neticede tırnaqlarınız gözelleşer, ölü dəri təmizlənər ve göbeleyden canınız kurtarar. Bunu bir hafta ərzində gündə 2 dəfə etmək lazımdır. Sonraki günlərdə ehtiyac qalarsa, bu qayda ilə davam edə bilərsiniz.